Village.az, Azərbaycanda agroekoturizmin inkişafı məqsədilə icra olunan Şəhərdən Kəndə layihəsi çərçivəsində yaradılmış elektron agroturizm platformasıdır. Şəhərdən Kəndə layihəsi Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Paşa Holding'in dəstəyi ilə həyata keçirilir. Village.az elektron platforması həm səyahət etməyi sevən insanların, həm aqrar sahibkarların, həm də turizm sahəsi üzrə ixtisaslaşmış şirkətlərin istifadəsi üçün nəzərdə tutulub. Belə ki, agroturizm yönümlü təsərrüfatlara səyahət etməyi sevən turistlər sayta daxil olaraq arzuladıqları fəaliyyətlərlə zəngin turlara qoşula, fərdi turlar yarada və yaxud saytda yerləşdirilmiş qonaq evlərini rezervasiya edə bilərlər. Saytın turlarımız bölməsi daimi olaraq yenilənir və siz burada aktiv statusda olan turlara baxış keçirə, onlara daxil olan fəaliyyətlər və xidmətlərlə tanış ola və turda iştirak üçün sifariş edə bilərsiniz. Fərdi səyahətlər bölməsində saytda yerləşdirilmiş təsərrüfatlara fərdi turlar və ya səfərlər yaratmaq, eyni zamanda öz istəyinizə uyğun olaraq tur dizayn etmək mümkündür. Belə ki, agroturizm məntəqələrinə səfər etmək istəyən turistlər gediləcək istiqaməti və tarixləri seçməklə mövcud təsərrüfatlara və təklif olunan xidmətlərə detallı baxış keçirə bilər və bu məntəqələri sayt vasitəsilə bron edə bilərlər. Bundan başqa siz özün yarat bölməsinə daxil olmaqla səfər etmək istədiyiniz marşrutu özünüz dizayn edə bilərsiniz. Qonaq evləri bölməsində siz Azərbaycanın gəzməli, görməli yerlərində fəaliyyət göstərən qonaq evləri ilə tanış olacaqsınız. Bu bölmədə də qonaq evlərinə və təklif olunan xidmətlərə detallı baxış keçirə və rezervasiya edə bilərsiniz. Rezervasiya etməzdən əvvəl qonaq evləri barədə məlumatları oxumağınız və şərtlərin səyahət istəklərinizə uyğunluğunu müəyyənləşdirməyiniz tövsiyə olunur. Fermerlərimiz bölməsində isə Şəhərdən Kəndə layihəsinə qoşulmuş fermerlər və onların təsərrüfatları, hekayələri barədə ətraflı məlumat almaq mümkündür. Layihəyə qoşulmuş fermerlər agroturizm sahəsi üzrə təlimlər modulunu uğurla tamamlayaraq bilik və bacarıqlarını təkmilləşdiriblər. Səyahətsevərlər bu bölmədə hər bir fermerin təsərrüfat fəaliyyəti, həmin təsərrüfata səfər zamanı turizm və təbiətdə istirahat imkanları ilə tanış ola bilərlər. Tuvilic.az saytı təsərrüfatlara agroturizm üçün uyğun olan fermerlərlə və turizm sahəsi üzrə ixtisaslaşmış agentlərlə əməkdaşlığa açıqdır. Belə ki, həm fermerlər, həm də tur agentlər saytın bizə qoşul bölməsinə daxil olaraq, müvafiq xanalar üzrə şəxsi və ya korporativ məlumatlarını qeyd etməklə əməkdaşlıq üçün müraciət edə bilərlər. Müraciətlər ən qısa zamanda layihənin icraçıları tərəfindən nəzərdən keçirilir və müraciətçilərə geri dönüş olunur. Siz həmçinin tur şirkətləri bölməsində layihə ilə əməkdaşlıq edən şirkətlərlə, yerli bələdçilər bölməsində isə səyahətlərinizi daha da rəngarəng və maraqlı edəcək bələdçilərlə tanış ola bilərsiniz. Tuvilic.az saytı vasitəsilə ölkəmizin səfalı güşələrində yerləşən təsərrüfat sahələrinə səfər zamanı aqrar fəaliyyətlərdə iştirak edərək daha çox məlumat əldə edəcək, yurdumuzun insanların qonaqpərvərliyindən və kəndlərimizin yerli adət-ənənələrindən zövq alacaqsınız. Unudulmaz kənd səyahətinə Tuvilic.az saytı ilə elə indi başlayın.